Dəyərli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Bir otaqdan iki otağa düzəlmə calı mənzildir. Çəkilişə başladıq mənzilin qonaq otağından, qonaq otağının qarşısında mətbəx yerləşir. Yeni təmirdən çıxıb yaşayış olmayıb, Xırdalanın mərkəzində humanitar kollecə yaxın yerləşir. Əsas yolun kənarında. Yerləşir 18 mərtəbəli yeni tikilmiş binanın 9-cu mərtəbəsində. Tam yaşayışlı binada qaz, su, işıq fasiləsizdir. Bura mənzilin giriş qapısıdır, bura mənzilin dəhlizidir. Burada mənzilin sanitar qovşağı yerləşir. Bura isə mənzilin yataq otağıdır. Yataq otağının qarşısında açıq balkonu var. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəniz qeyd olunan nömrədə əlaqə saxlaya bilərsiniz.